Assalamu alaykum möhtərəm televizor köçücülər, görətkanlar ki, Nasiya radiosu toğru televiziyasının haftalı xəbərlər proqramımız. Mazkur proqramımızda məş bir hədi jarayanda radiomuzda berilgan bir qism mühim xəbərləri əslitib ötməkçimiz. Mən Erkin. Mən Gülçəhrə. Nurməmməd Yasin'in aile tavabatı onun vabat boğalı xəbərini rədd qılıb, yazıqçının hazır mı örümçü birinci türümüz deyib atqanlığını və salamətlik əhvalı yaman emas ikənliyini bildirdi. Atağlı Xitay kişilik hukuk advokatı Tang Biao, çeteldeki Xitay akbarat vasıtalarına söz kılıp, Nurmehmet Yasin'in 2011 yılı Şaya'daki bir türmünde vapat boğalıqını bildirgen. Bu haber çetel akbarat vasıtaları ve kişilik hukuk organlarının derhal inkasını kozuqan idi. Yazıcının yakın uruk tukalarından bir kişi, onun aile balıçakalarının ötken yılı 7. ayda yazıcının yoklap gelgelikini, patiyakında yine yoklap bardağalıqını bildirdi. Xitay dairələri 2012-ci ildən başlayıb Uyğur ilində qanunsuz dini fəaliyyətə zərbə veriş hərəkəti qozğab, dinni təqibləş, İslami tələbə uyğun kiyinişə və yürüşə çəklimi qoyğan idi. Biroq Qashqardakı məlum yeznin bir ayal kadri ötən il 10-cu aydan başlayıb romanlıq ayollar və saqal qoyğan ərlərni təqib qilish, cəzalaş bir az susuşub qalğanlığını, biroq dinni təqib davamlı qatıq yolu qoyulatqanlığını bildirdi. Xitay qanunsuz dinni fəaliyyətə zərbə verişini bəhanə qılıb, Uyğur ayollarının romalını köçülədil içib etiş, ərlərinin saqal burutlarını düşürüb etiş və cərimanı qoyuşdak radikal vasitələrini qollanğan Qashqadiki yuqurqi yezi kadri bu xil çağrılarının cəmiyyətdiki təsiri yaxşı bolmaqanlığını bildirdi. 5-ci yol qayıbdırdın Ablajan Sulaymanın hazırqa qədər izləri kitib olmağan. Ablajan Sulayman Qızılsu oblastı Aqtun ayısının barın iyisidin. O 5-ci yıl vəqəsidən bir ay ilgiri ürümçəyə gəlgan olub, vəqədən bir gün keyin at bəygi meydanı 6-cı kotçisidən tutub getilgən. O tutub getilgəndə 19 yaşda idi. Məlum bolışca Ablajan Sulayman haqqındakı ən axır quçur onun ürümçi Qazivan qamaqxanasında işkəldigi. Qızılsu oblastı saqçı idarəsi dəsləbdə onun uçurunu bəygən bolsunmu, bıraq keyin uçur verişini rədd qılğan. Ürümçi şəhərlik saqçı idarəsi Ablajanın xəbərini kütüb turışını tələb qılğan. Uyğurlarının 11-ci əsrdə yazılğan ataqlıq dastanı Qutat Qobliknin avazlıq nusqısı nəşr qılınğan. Ürümçi Erpan elektron çəklik şirkəti məbləğ selib nəşr qıldırğan avazlıq nusqa Qutat Qobliknin 1991-ci ili nəşr qılınğan Uyğurça nəsri yaşmısıqa asasən tayarlanğan. 17 saatlik avazlıq əsərinin tekstini ataqlıq avaz artısı Abdıqiyim İmin oqıqan. Yuqur sifat və ilmi ölçəm boyunca yenidən nəşr qılınğan bu avazlıq əsər növbətdə Uyğur elinin hər qaysı yerlərindəki Erpan şirkətinin satış nöqtələrində bazarğa salınğan. Yaponiya Uyğur cəmiyyəti əzaları yeni ilin 2-ci günü Yaponiya Yasu günü qurbanlar qəbristanlığında imza toplaşıb fəaliyyət edib bardı. Fəaliyyətçilər Asiyadakı bir qism dövlətlərinin siyasi panalıq diləyə Uyğurlarını Xitayğa qaytarıb bərməslik toğrusidəki tələbkə imza toplaşıb. Yaponiya hükümeti arqılıq bu dövlətlərge besim şiltişi oturğa qoyulğan tələbkə şu günü 150-dən 200 keçə imza toplanğan. Yaponlarının qədimki Shinto dini itiqadıda yeni yılının beşi tanrıqı ibadət qılış, amanət və tələyinin başlanışıdan deyirək beridu deyib qarılıdı. Ula hər jili müşi məzgildi ibadət xanlarına berib ibadət qılışıdı. Uyğur cəmiyyəti dəl şu günü Yasikinu qəbristanlığına berib imza toplanğan. 1 yanvar yeni yıl günü Uyğur elinin Dolan Naqşı Usul Ansambili Kırgızistan'nın Beşkek şehrinde olduruşluk Uyğurlara oyun koygan. Mezgür faaliyet yeni yıl münasıtı bilen Xtay Kırgızistan medeniyet almıştırış faaliyetleri Katar'da oranlaştırılgan. Xtay hükümeti 5. iyol vakasından keyin Uyğurla topluş olduraklaşkan bazı devletlerge Uyğur Naqşı Usul ömeklerini evetip özünün obrazını küçe etmekte. Dolan Naqşı Usul Ansambilinin numarlarını köygen Beşkeklik Uyğurlar, Xitayning Uyğurlarının xatırcam ve şadxoram yaşışığa yol koyuşun talep kılgan. Möhterem televizyon köyücüler, yukarıda Erkin Asiya Radiosu Toğru Televiziyasının haftalık haberler programısını köydüğünüz. Keler hafta görüşkice aman boğaysızlar. Hayır hoş. Hayır hoş.